Hoş gördük hörmətli Kanal 13 izləyiciləri. Hər birinizi Xalqla Bir Arada proqramının növbəti efir vaxtından salamlayırıq. Yayımıza keçməmişdən öncə bizim yayımızın maksimum bəyənməyinizi, paylaşmağınızı, kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Dəyərli izləyicilərimiz, yenə də ölkə gündəmi zəngindir. Deputatların bir çox maraqlı açıqlamaları var. Qiymətlər artmaqdadır. Xalqın narazılığı yenə də artmaqdadır. Sosial Müdafiə Nazirliyinin qarşısında həmişə olduğu kimi yenə də artıq adət halını alan aksiyalar davam etməkdədir. Bütün bu və bu kimi maraqlı mövzular ətrafında bugün biz uzun bir aradan sonra studiyamızın qonağı AK Partiyanın başkanı Tural Abbas ilə müzakirələrimizi aparacağıq. Hoş gördük Tural Bey. Hoş gördük. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyiniz üçün. Estağfurullah, mən dəvət üçün təşəkkür edirəm. Uğurla razı olayıram sizin kanalınıza, sizə də. Sağ olun. Dəyərli izləyicilərimiz, yayımızı bəyənməyi və paylaşmağı unutmayın ki, apardığımız maraqlı müzakirələr və studiyamızda səslənən mövzular barədə fikirlər daha geniş auditoriyaya çata bilsin. Tural Bey, mən ilk öncə istəyərdim elə qiymət artımından başlayaq. Qiymətlər durmadan artmaqdadır. Hər gün biz vətəndaş olaraq siz də, mən də bax elə mağazalarda, marketlərdə, hər gün vitrinlərdə qiymətin etiketlərinin dəyişdiyini, yüksəyə doğru dəyişdiyini görürük. Bu tendensiyanın səbəbini siz nədə görürsünüz? Azərbaycan hökumətinin iqtisadi siyasətidirmi? Yoxsa bir çox, məsələn, ekspertlər də bildirirlər ki, bu monopoliyanın Azərbaycanın ixaldan asılı olmağının səbəbləri əsasdır. Siz səbəbini nədə görürsünüz və çözüm yollarını nədə axtarmaq lazımdır? Təşəkkür edirəm, Ruslan bəy. Bilirsiniz, biz məsəl üçün dövlətin, hər hansı bir iqtidar dönəmində dövlətin əldə etdiyi bütün uğurlarının, demək olar ki, 80%-ni, 90%-ni həmin iqtidar öz ayağına yazır. Düzdür ya, yox. Məsəl üçün, Qarabağdakı uğuru iqtidar öz ayağına yazır. Məsələn, deyir ki, mənim iqtidarım dönəmində olub, haradasa da haqları da var bu və ya digər formada siyasi anlamda götürsək və yaxud da ki, tam iqtisadi inkişaf olanda və yaxud da Bakının gözəlləşməsində, yolların çəkilməsində, nə bilim, qaz, su xətlərinin çəkilməsində, hamısı müsbət mənada bunların ayağına yazılır. Heç kim demir ki, məsəl üçün, qardaşlar, neft 120 dollar olmuşdu, da pulu bilmirdi ara xərcləyə, ona görə gətirirdi, Ziya müəllimə verdi ki, körpü tiksin. Ki, arada da biz yeyək. Məsələn, bunu demirlər ki, deyirlər ki, biz elədik. İndi ona görə mənə maraqlı deyil ki, bu qiymət artımının səbəbi nədir? Pandemiyadır, qlobal iqtisadiyyatdır, ay nə bilim bizim ithalatdan asılı olmağımızdır, yəni ki, hər şey ithal edirik, yerli istehsalımızın olmamağıdır. Bütün bunların hamısının səbəbkarı iqtidarın yanlış iqtisadi siyasətidir, yanlış bazar iqtisadiyyatının belə deyək, tənzimlənməsidir, yanlış qərarlardır, yanlış qanunvericilikdir ki, hamısının nəticəsi gəlir marketlərdə, mağazalarda, bazarlarda bizim insanların cibinə təsir edir. Düzdür ya, yox. O baxımdan təbii ki, birbaşa iqtidarın yanlışıdır. Biz niyə taxılı Rusiyadan almalıyıq? Biz niyə taxılı Qazaxıstandan almalıyıq? Biz niyə taxılı Ukraynadan almalıyıq? Gəlin, SSRİ dönəmində Azərbaycanın əkdiyi və istehsal elədiyi taxılın tonajına baxaq. SSRİ dönəmində Azərbaycanın istehsal elədiyi çəltin tonajına baxaq. Pambığın, üzümün, digər kənd təsərrüfatı məhsullarının istehsalına baxaq. Görək, indikinlə müqayisədə necədir? Yəni, necə ola bilər ki, biz 60 il bundan qabaq, 50 il bundan qabaq özümüz öz belə deyək, ehtiyaclarımızı ödəyə biləcək halda olduğumuz halda indi biz Rusiyadan asılıyıq. Rusiyanın duması qərar verəcək ki, taxıl ixracının biz rüsumları artırırıq, Bakıda burada çörək baha yiyəcək. Bəs deyirik biz müstəqiliyik. Necə müstəqiliyik ki, biz Rusiyanın qərarlarından asılıyıq? Düzdür ya, yox. Avropa Rusiyadan bir qaza görə asılıdır da, qaz təminatına görə. Bilirsiniz, o qaz da elə bir şeydir ki, təbii sərvətdə Allah verib ya verməyib. İndi alternativ enerjilər də çıxır. Eynən, bax, Avropa nə edir? Rusiyadan yan keçən enerji xətləri, qaz yataqları, Rusiyadan asılılığını azaltmaq üçün müxtəlif variantlar işləyir. Düzdür, nə bilim, Azərbaycanla, Türkiyə ilə tanıb, düzdür ya, yəni ki, Rusiyadan bu və digər formada yaxın gələcəkdə asılılığını azaltmaq üçün milyardlarla pul xərcləyir. Yaxşı, biz Rusiyadan taxıl, çörək asılılığımızı azaltmaq üçün nə edəmişik? Kəndlimizə, fermerimizə nə qədər subsidiya vermişik, nə qədər yer ayırmışıq, nə subsidiya, göy subsidiya verdi, gübrəni, göyə ki, bunlar gübrə verirdi, gübrə adi dükanda, məsəl üçün deyək, kisəsi 10 manat idi, bunlar 20 manatdan gübrə, göyə ki, yardım edirdi, pul silməklə məşğul idilər.
Yəni bu baxımdan mən düşünürəm ki, baxın, elə taxılın qiymətinin, unun qiymətinin dünya bazarlarında qalxdı. Sən özün əkirsən, tutaq ki, Qazaxda taxıl əkirsən, dünya bazarında neçə olur olsun. Taxıl sən özün əkəndən sonra sənin üçün qalxmır axı. Düzdür ya yox. Mənim yadımdadır, baxın, illərlə bizim rayonda əkilən taxılları kombayn tapmırdılar biçməyə və taxıl yerində heyf olur. Birisi də taxıl 3 gün, 5 gün onun biçilmə müddəti var. Quruduqdan sonra o suyu verirlər, ondan sonra quruyur. Quruyur və sonra elinə biçilməlidir ki, o dən tökülməsin yerə. Çünki bir əsintidə dən tökülür, onu da yığmaq mümkün deyil. Yəni insanlar kombayn tapmırdılar, traktor tapmırdılar əkməyə, biçməyə. Yəni ona görə sən indi qalmısan Rusiyanın Dumasının qərarından asılı ki, bəs bilirsiniz rüsumlar qalxıb biz də məcburuq taxılı qaldırmağa. Yaxşı, taxılı bu il qaldırdınız. Gələn il üçün nə edəcəksiniz? Bax payız əkimi, yaz əkimi deyirik də düzdür taxıl. Azərbaycanda nə qədər əkildi? Azərbaycanda neçə hektar yer əkildi? İndi bu asan xidmətdən perevod olan bir Kərimov nədir bizim kənd təsərrüfatı nazir? İnan Kərimov. Hə bir hesabatla çıxsın, bir rəqəmlərlə çıxsın. Desin ki, bax biz dərsimiz başımız dəydi divara. Biz dərs çıxartdıq ki, biz özümüz taxıl istehsalını Rusiyadan asılı olmamalıyıq. Düzdür ya yox. Məsələn, sabada bir sündə ixraca ümumiyyətlə qadağa qoysalar, bilirsiniz də dövlətlər öz daxili tələbatlarını ödəyəndən sonra qalan hissəni ixrac edirlər. Məsələn, daxili tələbatları gördülər ki, taxılın qiyməti qalxır, iqlim dəyişikliyi var, quraqlıq var, su yoxdur. Dedi ki, mən taxıl satmıram. Ümumiyyət dünya taxıl satmıram. Əkdiyim özüm ancaq yedir. Nə edəcəyik? Düz Ukrayna satmasa, nə edəcəyik? Yəni, niyə əkmirsən öz sahələrini? Öz sahələrimizi hektarlarla satmışıq, aliqaxlar çəpərliyiblə maral saxlayırlar. Nə bilim, nədir, bizon saxlayırlar. Yetim Yusuf da kəndlərə gedin, o aliqaxların hektarlarla torpağını sulamağa su tapılır, amma Yetim Yusufun 1 hektar, yarım hektar, 2 hektar torpağını sulamağa su tapılır. Amma su yox. Ha, su yoxdur. Su kifayət qədər var. O əcdaha kimi aliqaxlar rayonlarda, kəndlərdə oturublar suyun qabağında, suyu bıraxmırlar. Mən demişəm, bunu bir daha təkrar edirəm. Baxın, erməni işğalından azad olunan ərazilərdə cəmaat deyir, qardaş, ermənilər də işğalda qalanda torpaq yenə arada bir su gəlirdi. İndi o da kəsilir. Bilirsiniz, yəni, indi aliqaxlar onu da kəsiblər ki, yəni, özləri suluyor. Bəs biz, bax, məntiqlə, biz bir ildir, bir ildən artıqdır torpaqlarımızı azad eləmişik də, hə? Bütün sahələr minalanmayıb, kəsəsən sərhəd bölgələr minalanıbdır, düzdür, yəni, o təmas xətti və sərhəd bölgəsi. Ermənilər orada əkin piçinlə məşğul olur, İranla bilir. İndi həmin ərazilər biz əkməliydik məntiqlə, məntiqlə indi taxıl daha çox olmalıydı da. Hanı bə? Necə olur ki, o Qarabağda əkilən taxıl Ermənistanın ümumi tələbatının 30-35% dəqiq rəqəmlər deyən mənə böyük bir hissəsini təmin edirdi. İndi biz necə ola bilər ki, o torpaqlarda azad eləmiş, amma taxıl qıtlığı var, unun qıtlığı var, nəyin qıtlığı var. Gömrükdə o da o gün bir yazı oxudum mən, bilmirəm, siz də baxdınız. İş adamları da dağılıyordu ki, mən un gətirmişəm, elə rüsumlar tətbiq elədilər, elə vergilər tətbiq elədilər ki, xaricə satdım, sərhəddən keçirməyə qoymadılar. Yəni, onda bahatçılıq olardı, onda o nədir o Karat MMC filan, beşmükən, bu hamısı deputatlarındır da, düzdür, nədir o imişildəndir, kimdir o deputatındır. Yəni, qardaş, olardı onda da, bahatçılıq olardı. Onda illər Quliyev çıxar deyər ki, çörək 15 qəpik qalxıb da, nə hay huysa alırsınız. Yaxud da bir başqa deputat deyər ki, çörək sağlamlığa ziyandır, az ziyandır. Axı, xalqı narazı salır, etirazlar güclənir. Bax, elə bunun fonunda da hər gün demək olar ki, verilişin əvvəlində də mən qeyd elədim. Hər gün Sosial Müdafiə Nazirliyinin qarşısında vətəndaşlar üsyan edirlər. Ruslan bəy, xatırlısınız, bax, mən elə burada sizlə də, burada bax, digər kanallar, dəfələrlə demişdim sözü biraz falçılığa oxşayır. Mən öngörü etmişdim, öngörü deyil, 2x2 bərabərdir sonradan. Məntiqli adam, ağlı başında olan adam bilir ki, 4 yazılmalıdır. Başına 5 edir, yox, bax, biz deyirdik axı 2x2-ni 5 eləyənməyəcək səni. Yəni, biz o vaxtdan, xatırlayırsınız, bu Sahil Babayev o qayıtçını əlinə alıb, elə gələn-gələnin pensiyasını kəsəndə, təqayütünü kəsəndə, əlilliyini ləğv eləyəndə biz nə deyirdik? Deyirdik ki, 100 minlik bir narazı elektorat yaranır, düzdür, üsyankar elektorat yaranır. Hansı ki, bu nə iqtidara, nə müxalifətə, nə həmin xalqın özünə lazım deyil qəzəbli xalq. Millət vəkili Fazil Qəzəfərov bu barədə açıqlama verib ki, hakimiyyət özü özəliyindən, öz üçün böyük... Narazı elektorat yaradı. Eyni sözü biz 6 ay, 7 ay qabaq deyəndə bizə zənglər gəlirdi ki, bəy, belə danışırsınız, amma elə deyil, axı, siz qərəzlisiniz filan. Hanı bəy, öz deputatınız deyil, neçə 20 ildir də Fazil Mustafa oturub parlamentdə də, düzdür. Və düz də deyir, həqiqəti deyir, biz onu deyəndə biz oluruq xalq düşməni, biz deyəndə oluruq radikal müxalifət, biz deyəndə oluruq pis.
Amma qardaş biz deyirdik axı bunu. Biz deyirdik ki insanlar narazı salınır. Biz deyirdik axı məsələn gömrükdən buraxılan məhsulların qiyməti limiti 1000 dollardan 300 dollara salınanda xalq etiraz edəcək. Xalq axı oradan alır hər şeyini. Düzdür ya yox? Və bu əlavə ödəniş olanda üsyan eləyəcək. Biz deyirdik axı olan pensiyası təqaüdləri kəsiləndə insanlar üsyan eləyəcək. Biz deyirdik axı Qarabağda döyüşən insanlara dəmir parçası olan o medalı verməyəndə insanlar yığışacaq, o qazi formasını geyinib gedəcəklər Müdafiə Nazirliyinin qabağında. Deyirdik, demirdik. Deyirdik ki, bu dəmir parçası da bunun arxasında aylıq maaş durmur, bir şey durmur. Dəmir də bu medal niyə verməyəsən adama? 24 nəfər mənim qardaşımın tağımında vuruşan 24 nəfərdən cəmi 3-ü alıb. Qalan 21-i almayıb. O 21 nəfər neyini alqış salıb arxada. Ya tumçıt deyirmiş bunlar orada döyüşəndə. Bu məntiq nədir? Düzdür, məntiqsizlikdir da. Bu adama veteran knişkası verir. Yəni döyüş iştirakçısı. Amma medal verir. Yaxşı bu veteransa döyüşübsə harda döyüşüb? Hansı rayon uğrunda döyüşüb? Döyüşdüyü rayonun medalını verir. Qardaş səndən villa istəmir, bağ istəmir, bostan istəmir. Bir dəmir parçasıdır ki, vursun o belə deyək çərçivəyə, assın divarında, gələcək evladlarına, nəvələrinə göstərsin ki, bu torpağın azadlığında mən də bax risk almışam və bu da dövlətin mənə verdiyi medaldır. Bu dəmir parçasını vermək, bu baxın, bu nədir? Bunun hamısı insanları üsyana qaldırmaqdır, insanları narazı salmaqdır. Özə həssas təbəqə, həssas təbəqə. Çünki heç kim baxın, biri var, turala basılı çıxsın desin ki, niyə mənə medal vermirsiniz? Deyəcək, bu siyasətçidir, maraqları var, qərəzlidir filan bir. Amma canını Qarabağ uğrunda qoyan, qazi olan, orada döyüşməyən Elman Nəsirov kimi belə də siyasi mənada həyasız adam belə, hə? Durub qaziyə deyənməz ki, sən döyüşməmsən. Düzdür, qazi ona deyir, qardaş, mən orada səngərdə vuruşanda sən əylə-əylə gəzirdin də səngərdə. Bəs mənim medalımı niyə vermirsən? Yəni, çox həssas təbəqələrdir. Və yaxud da ki, bax, bir epilepsiya xəstəsi, şəkər xəstəsi çıxırlar sizin efirlərə, nə qədər gəlirlər bura? Ki, qardaş, mənim əlilliyimi kəsirlər. Adam elə canlı efirdə belə gözü tutması tutur. Yəni, bu insanlar qəsdən bu vəziyyətə gətirilir. Kimlərsə Azərbaycanı, bax biz elə verişin əvvəlində söhbət elədik. Kimlərsə Azərbaycanı Qazaxıstan ssenarisi üzrə aparmaq istəyirlər. Bax elə Qazaxıstanda da Tural bəy yaxşı gəldi, zor ora gələcəkdim. Dəyərli izləyicilərimiz, yayımızı maksimum bəyənin paylaşın. Bizi sosial şəbəkələr və YouTube platforması üzərində 1000 nəfərdən bir qədər artıq adam izləməkdədir. Tural bəy, bax orada da qiymətlər artdı. Xalq çıxdı meydana. Sonra hökumətin özü Rusiyanı dəvət elədi. İndi demişlər 10 gün ərzində Rus qoşunları Qazaxıstandan Almatıdan çıxacaqlar, amma çıxmadılar. Gör, bir çox politoloqlar, analistçilər, onlar bildirdilər ki, burada 5-ci kolonun əməli var. Eyni ssenari də siz deyən kimi Azərbaycanda qiymətlər durmadan artır, insanların, vətəndaşların hüquqları tapdalanır və hüquqların bərpa olunması istiqamətində görünür. Bizə kanal 13 olaraq hər gün minlərlə şikayət daxil olur, heç kim də addım atmır. Bax, hara varacaq bu və hakimiyyət deyirsiniz, özü ayaqlandırır, özü qəsdən edir. Məqsəd nədir, səbəb nədir? Bilirsiniz, Rüstəm bəy, bax, burada bütün siyasi oyunlarda, baxın, istəyir narıncı inqilablar, rəngli inqilablar dediyimiz rəngli inqilabları götürün, istəyirsiniz Ərəb Baharı dediyimiz o prosesi götürün, istəyirsiniz lap qaydaq 89-cu ildəki proseslər, burada böyük qüvvələrin geopolitik mübarizələri gedir. Də düzdür ya, yox, məsəl üçün, narıncı inqilablar oldu, Ukraynanı Rusiya itirdi, Avropa qazandı da düzdür. Amma fikir verin. Burada da baş verir. Orada gələcək. O eynən. Baxın bax bir məsələ var. Burada Gürcüstanı götürək. Görürsüz inqilablar oldu. Gürcüstanı Rusiya itirdi. Rusiyanın təsirindən çıxdı. Avropanın təsirinə keçdi. Düzdür və ya da Qazaxıstan bağın oyunlar getdi. Qazaxıstanı Avropa Türkiyə itirdi. Rusiya qazandı. Yəni indi baxın burada bax aktyorlar var. Qərb, Rusiya, Çin, Türkiyə məsəl üçün. Və burada ən önəmli aktyor xalqdır. Bilirsiniz, yəni bu bütün ssenari deyir ki, hansı bizim tamaşada var, deyir ki, nə olub, deyir ki, şeydir, məzun xəstələnib də gəlmir, onsuz eliyyətdə oynayaq teatrı, deyir, məzunsuz teatr oynamaq olar, əsas rol məzunundur da. İndi, bax, bu aktyor, bu geopolitik savaşda əsas aktyor xalqdır, xalq. Biz ya aldanılmış xalq, ya qəzəblənmiş xalq, ya belə deyək, üsyana hazırlanmış, etiraz eləyən, cana yığılmış, istənilən halda bir xalqa ehtiyac var, kütləyə ehtiyac var, meydanda xalq olmalıdır. Yəni xalq olmasa, yəni məcnun obrazı olmasa səhnədə bu tamaşalar baş tutmaz və oyunlar alınmaz. Məsələn, Qazaxıstana əgər xalq belə deyək, illərlə yığılan o etirazını
o antidemokratik üst idarəçiliyi götürün, qiymətlərin bahalığını, digər məsələlərə qəzəblənib yığılmasaydı və meydanlara çıxmasaydı, Rusiya nə bəhanəsi ilə ora qoşun sala bilərdi durduğu yerdə? Düzdür ya, yox. İndi xalq meydandadır, 10 nəfər də təxribatçı salırsan aralarına, məni ona görə tutmamışlar. Biz çıxmışdıq Nizami küçəsində etiraz eləməyə, hakimiyyətin avtoritar metodla idarəçiliyinə görə 5-6 dənə başında Çeçenka papaqlı belə deyək də xüsusi xidmətin bilmirəm əməkdaşları kim idisə hər halda tapşırıq getdi şüşələri filanlar sındırdılar. Ha, cəmaat da gördü ki buna bax məsəl üçün Tural miting idi, Tural gil miting idi, şüşələr sınır. Kim nəyinə lazım? Turalın adamı idi ya. Bir nəfər tutulmadı. Bilirsiniz bizim məhkəmə oldu, bir ildə yaxın məhkəmə. Şüşəyə, dükkanın şüşəsinə daş atan, avtobusa təpik atan bir nəfər tapılmadı. Nədənsə həmin adamlar o hansı şüşəni sındırmışlar, hansı belə deyək də o vandallıq olmuşdu, o kameraların heç biri üzə çıxmadı və üzə çıxanlar da bulanlıq oldu niyəsə. Niyə? Çünki öz adamları idi. İndi baxın, Azərbaycanda da bəlkə də Qarabağ müharibəsindən sonradan bu düymə basılıb ki, Azərbaycanda böyük bir etiraz dalğası olmalıdır. Azərbaycan masa ətrafında Ermənistana ucuzmaq üçün Azərbaycan daxili stabilliyi sirkələnməlidir. Necə ki Ermənistanda xatırlayırsınız, təzə-təzə Paşinyana etirazlar filan, axırda Paşinyan məcbur oldu, getdi oturdu Putinin qucağında. Birdən-birə Paşinyana qarşı etirazlar sakitləşdi, hamı çəkildi yerindən, Paşinyan başladı. Yəni indi Azərbaycanı da masa arxasında belə deyək, ağıllı insan, ağıllı uşaq kimi oturtmaq üçün daxildə vəziyyət gərginləşməlidir. Daxildə vəziyyətin gərginləşməsi üçün narazi elektorat lazımdır, küçələrə çıxan adamlar lazımdır, şuar qışqıran adamlar lazımdır ki, olan isə təxribatçı salsınlar ki, onlar da məsələn parlamentin qapısına təbii bilsin. Hakimiyyət sonra kömək edir də, görsənir ki. İndi ya, hakimiyyətmi, hakimiyyətin içindəki 5-ci kolon mu, 5-ci kolon nümayəndələri, mən bilmirəm. Hər halda indi, baxın, indiki həssas dönəmdə çörən qiymətini qaldırmaq kimə lazım idi? Məsələn, hakimiyyətlər bir çox halda, siyasi hakimiyyətlər, hətta bir çox hakimiyyətləri buna görə qınayırlar, qınaq obyektinə məruz qalır ki, populist iqtisadi vədlər verir siyasilər. Sonra populist iqtisadi vədləri icra eləmək üçün bütün iqtisadiyyat çökür, pulları buraxır ki, tək siyasi mənim vədim həyata keçsin və siyasi dividend qazanır. Necə ola bilər ki, Azərbaycan iqtisadi hazırda siyasi dividend itirməklə məşğuldur? Həm də pul itirir. Və pul öz yerində və siyasi dividend itirir. Bu iqtidar sizcə Qarabağı 30 ildən sonra Qarabağı azad edən iqtidarı oxşuyur mu? Bəs baxın da reytinqlər yerləşir. Yəni onu deyirəm də, yəni bir baxın bir lələ təpəni almışdı bu iqtidar. Bir lələ təpəni xatırlayırsınız və kifayət qədər də şəhidimiz olmuşdu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amma yox, görürsüz xalq onu neçə il bayram elədi. Bu iqtidar neçə il o lələ təpənin dividendini yedi. Düzdür? Amma indi bu boyda Qarabağ azad olunub amma iqtidarın reytinqləri siz demiş yerlə sürünür. Bütün sorğulara baxın. Sizin kanalda tez-tez sorğular qoyulur. Hakimiyyətin əleyhinə olan bənd istənilən sorğu, istənilən məzmun, istənilən belə deyək, kontentdə hakimiyyətin əleyhinə olan bənd 80%, 85% öndə olur. Yəni bunu ölçmək zamanı Fazil Mustafa heç də belə deyək də indi elə hakimiyyətin ağına bozuna baxıb tənqid edən bir siyasi kimlik deyil axı. O özünə görə hakimiyyəti müdafiə edir, tənqid edir. Baxın, bu qədər açıq şəkildə deyir ki, Fazil Mustafa deyir ki, deyir qardaş, iqtidarın içində bilavasitə etirazçı kütləni artırmağa hesablanan insanlar var ki, etirazçı kütləni artırır. Tikintilər dayanıb deyir, düzdür. Yüz minlərlə insan təqaüdü pensiyası kəsilib, qazilər narazıdır, şəhid ailələr narazıdır, tələbələr narazıdır, səhiyyə işçiləri narazıdır, müəllimlər narazıdır, təhsil naziri bilmir nə danışır, nə içir, nə yiyir, ümumiyyətlə Əmrullayev durdu ki, mən də deyir, uşaq olanda süpürgə pul verir. Rəsmiləşdirir rüşvəti, qeyri-qeyri rüşvəti rəsmiləşdirməyə da hər şagirdə də pul qoyulub, yığılır zaten. Qeyri-rəsmi göyə könüllüdür. Bildiniz necə? Yəni, qardaş, bu məktəb pulludursa deyin bilək, pulsuzdursa deyin bilək. Yəni, biz əksinə dövlət universitetlərində təhsili pulsuz eləməkdən, insanlarımızı yetişdirməkdən, kadr yetişdirmək əvəzinə biz ancaq necə eləyək ki, məsələn, Ruslan bəyin balışın altında 5 manat var, onu çıxardaq və yaxud da digər müəllimin əlində 5 manat pul var, onu onun əlindən alaq və yaxşı,
kasıb xalqı idarə eləmək o qədər rahat deyil. Ən rahatı varlı xalqı idarə eləmək. İndi Tural bəy, xalqın ayaqlanmasını, böyük xalq kütlələrinin meydanlara çıxmasını, belə necə deyirlər, o rəngli inqilab ssenarilərini Azərbaycanda, Bakıda gözləyirsinizmi? Nəsə baş verəcəkmi? Və əgər baş verəcəyi təqdirdə bir siyasi partiya olaraq bunun üçün hansı önləmlər alacaqsınız? Dəstək mi verəcəksiniz xalqa? Önünə mi çıxacaqsınız? Mən qarşısını almağa çalışacağam. Mən radikal dəyişikliklərin, yəni belə də məsələn küçələrlə nəyinsə dəyişməyin tərəfdarı deyiləm. Küçələrdə nəyinsə həll olunmasını, meydanlarda nəyinsə həll olunmasını tərəfdarı deyiləm. Niyə? Çünki biz bunu Ukraynada gördük, biz bunu nə bilim Gürcüstanda gördük, düzdür Ukrayna Kırım'ı itirdi, Gürcüstan belə deyək Abxaziyanı itirdi, düzdür Asetiyanı itirdi və yaxud da Donetsk, Luqansk, Kırım Ukraynada itdi. Yəni Azərbaycan nə itirə bilər? Qarabağ itirəcək. Necə nə itirə bilər? Qarabağ itirə bilər. 2000-dən artıq əskəri var Rusiyanın Azərbaycanda. Yəni hazır oturub dəvətə ehtiyacı yoxdur. Gəlib oturub orada. Yəni fikirləşin Bakının küçələrində istənilən qarşı durma bizim Qarabağ danışıqları masası ətrafındakı mövqelərimizi zəiflədəcək və pusquda duran dövlətləri sayın baxın. Rusiya, Fransa, Amerika hansı elə belə dövlətdir? Hansı təsadüfi dövlətdir? Görün biz hansı vəziyyətdəyik ki, Fransada prezidentliyə namizəd gəlir Xankəndində təbliğat kampaniyası keçirdi. Yəni biz regionumuzun nə qədər həssas olduğunu bizim diplomatlar, bizim siyasətçilər, Səyavuş müəllimlər, Elman Nəsirovlar, nə bilim, kim var, Eldar Quliyevlər başa düşmür hələ. Başa düşmür ki, qardaş, bu boyda Xankəndinə, Nəsimi rayonu boyda Xankəndinə Fransada prezidentliyə namizəd durur gəlir, hansı ki risk alır. Düzdür? Birdən bir əskər də bizim xüsusi təyinatlı gördü maşını gedir, icazəsi yox, güllələdi. Yəni bilirsiniz də insan canının necə. Yəni ora gəlir. Demək ki, bax bu qədər həssas biz regionda yaşayırıq və bu qədər həssas regionun vətəndaşlarını hər vəzlə narazı salırıq. Azərqazın müdürü durur deyir ki, evdən gedəndə bizə xəbər verir. Azərışığın da sabah müdürü durub deyəcək ki, nişan taxmağa gedəndə də bizə xəbər verir. Hə? Bu belə bir şey olar. Azərsuyun da rəhbəri desin ki, daha toy eləyəndə bizi dəvət eləməyəndən suyunun qiymətini qaldıracaq. Yəni bu nə mənsiqdir? Sayğacında geri gəlmiş. O sayğacında bir ələmqələn yoxdursa. Yoxdursa. Sən incidən nədir adama deyərlər? Bax sən incidənin adı nədir? Mən yoxam evimdə, varam evimdə. Sənə nə? Sən sayğacımı qoy yalla. Düzdür, sən kimsə mən sənə açot verim. Bu konstitusiyadan da xəbərləri yoxdur. İnsanların bilirsiniz o şəxsi məlumatlarının belə də gizliliyi məsələsi var. Şəxsi həyata müdaxilə məsələsi var. Sən niyə bilməzsən ki, mən evimdəyim ya yox? Hə? Yəni bu nə məntiqdir? Bu yəni baxın biz hələ kreditlər məsələsini unutmuşuq. Banklar girovdur. Bütün Azərbaycan əhalisinin 70% bankların girovluğundadır. Daha çox, bəli, nə 30-35, hər telefon alan kredit borcu yoxdur. Faiz dərəcələri bilirəm. 30-35, baxın, özümüz dövlət olaraq öz valutamızı 5-6%-dən başqa dövlətlərə kredit verir. Elə 10-12%-dən öz vətəndaşına verir, iş qursun, iş atsın, sonra da sənə vergi versin. Da yox, bunlar nə edir? Mənim bir dostum var idi, yenə deyirəm, bir qida məhsulu istehsal edirdi. O, ona lisensiya almaq üçün 100 minə yaxın pullara çıxdı. Balaca bir şey idi, balaca bir qida məhsulu istehsal. O gəldi, bu gəldi, bu lisensiya, o lisensiya, təmizlik, sertifikat var. A, qardaş, bu daha yıxılır da. Hamısı da rüsum ödəyib filan, neçə min bura, neçə min. A, qardaş, bundan kim iş qurar? Kim neyiniyə? Sən əksinə, bilirsiniz, bax, sosial deyir, yardım olunur filan. Sosial yardım eləmək istəmirsən sən Ruslan bəyə. Sən Ruslan bəyə iş yeri yaratmağa, iş yeri qurmağa, özünü məşğul etmək üçün yardım eləməlisən. Bir proqram qəbul ediblər də özünü məşğulluq proqramı. Bu Sosial Müdafiə Nazirliyində özünü məşğulluq agentliyi. Qısır ilələri verirlər. Eynən, özünü məşğulluq agentliyi. Biz bar-bar bağırırıq. Bir yoxlasınlar da monitoring eləsinlər. Hesablama paltısı. Geçsin də siyahı bəlli bir şey. Geçsin o inək verilən adamlara. Düzlü qapısın da özünə. Qardaş, salam əleyküm. Aleyküm salam. Sənə keçən 3 dənə inək veriblər. Onlar inəklərə baxa. Heç biri qalmayıb inəklər. Hamısı ölüblər. Hamısı ölüb. Böyük əksəriyyət ölüb. Ha qardaş, bir inək, baxın, dövlət, mən dövlətəm də Ruslan bəy, sizə bir inək verəcəm. Mən sizə inək verənə qədər bu inək vermə prosesi 5 dənə MMC-nin nəzarətindən keçir. Biri alır, biri verir, o biri nəzarətə qoyur. Aradakı o maklerlər o inək alandan çox qazanır. İnək də qısır, xəstə, yəni o var idi də şəhid ailəsi, 2 inək ölmüşdü, 3-cü də can verə-verə. Çəkmişdi videosunu gördünüz ya yox inək can verdi qulağında bir qaza bu da mənə deyir özün məşğulluğun verdiyi inək ölür. Bilirsiniz onu nə edirlər o günlərdə bizim daha bir qonağımız o barədə açıqlama verdi dəyişdirirlər o inəkləri məsələn
xaricdən sort deyirlər də, onlar xüsusi cins inəkləri gətirirlər. Onları özlərinin fermalarına aparırlar o aliqaqlar. Gedirlər məsələn Beyləqan bazarından, Ağcabədi bazarından ucuz xəstə inəkləri alırlar. Qulaqlarına vulkanı vurub gətirib verirlər sizə o Məmmədəli. Yox, bəs biz onu deyirik. Də baxın, biz deyirik ki, bu vətəndaşda qardaş, əgər hakimiyyətdə qalmaq istəyirsənsə, hakimiyyətini uzatmaq istəyirsənsə, bu düstur budur da. Xalqı razı salacaqsan da, xalqı özündən narazı yox, razı salmaq lazımdır. Biz də bunu deyirik ki, bax bu məsələ var, bunu həll elə, bu məsələ bunu həll elə, bu məsələ bunu həll elə, həll elə səndən razı qalacaq da, məndən razı qalmayacaq ki, məsələn, bax pensiyalar, minimum əmək haqqı filan qalxdı da, heç bir nəfər eşitdi, çıxsın desin ki, Allah Tural Abbasından razı olsun bizim pensiyaları qaldırdı. Hamı diriklər qaldırdı, düzdür. Yəni, bunu da eləyin, yardım eləyin, insanların ayağa qalxmasına, təhsil almasına, evlənməyinə, ev eşi sahibi olmasına. Dövlət olaraq atalıq eləyin, babalıq eləyin, dövlət babalıq eləyin, vətəndaşlar da sizə təşəkkür eləsin. Baxın, sosial evlər dedilər, nə bilim, MİDA dedilər, FİDA dedilər, nə mücad dedilər ki, filan. Neçə gənc ev ala bildi? Neçə gənc ev ala bildi? Hə? Mən o ki, o çıxardılar açıq, hər güya ki. Çıxaran kimi sabahsı, yəni o gəncin əgər pulu varsa, nağd, o pulu var idisə gedib başqa yerdən alaq da, sabahsı günü o icarənin sabahsı kirayə elanları verildi saytlarda. Mən bununla bağlı xüsusi araşdırma elədim. Yəni pulu olan adamlar əvvəldən aldılar onu, yalandan güyəşi hərraca çıxartdılar və o adamlar Bakı şəhərində 10-15 yerdə evləri var, yenidən təzələn kirayə edildi. Bilirsiniz nəzərdir, onun qiyməti var, indi də var arada, deyilə 3500 sən oradan qalib çıxardıq. Ya hər şeyin biz yəni burada məqsəd gənclərin evlə təmin olunmasıdır yoxsa orada 3-5 dənə də ailəni yenə var eləməkdir. Yəni bax necə ola bilər? Bir gənc və siz eviniz var Bakıda. Yoxdur, yox. Və indi siz neçə il işləməlisiniz burada ki bir ev sahibi olasınız? 50-40 il işləmək lazımdır. Və yemədən içmədən də heç nə yeməməlisiniz, içməməlisiniz, geyməməlisiniz ancaq aldığın maaşı üstə yığmalısan ki, nəsə bir ev alasan da, ya da ki, ölənə qədər 500-600 manat kira pulu verməlisən da, düzdür ya, yox. Yəni, bu niyə belə o? Bax, Azərbaycan əhalisinin böyük əksəriyyəti gəncdir. Necə ola bilər? Bizim neftin, qazın böyük hissəsi SSR-yə verildiyi bir halda, SSR dönəmində Azərbaycan əhalisinə ev verilə bilirdi. İndi heç havayı evdən getmir, söhbət, güzəşli kreditlərlə, güzəşli təminatla öz gənclərinə ev verə bilmirsən. Uşaq pulu danışanda elə bil ki, bunlar şeydən danışırsan. Uşaq pulu nə böyük şeydir ki, 3 milyard pul elə sizin nazirlər oğurladıqlarının qarşısı alınsa, indi 3 milyarddan çoxdur. İnvestisiya adından, investisiya nə bilim nəyləri adından oğurlanan büdcə pullarını elə yönəlt uşaq pullarından. Görün, artım nə qədərdir? Keçən dəfə elan ediblər, bir ildə Azərbaycan əhalisi 36 milyon nəfər, 36 min nəfər artıb. 36 min nəfər 10 ilə eləsin 360 min. Bizim indən sonra 1 milyon artmağımız üçün 30 il vaxt lazımdır. Amma sizinlə, Sahil Baba sizinlə razılaşmırdı. O bildirir ki, artım normaldır. Yəni, belə artmaq bizə sərf edir. Qoy, məsələn, 20 milyon olmayaq, deyir olaq 13 milyon, bəsimizdir, deyir. Az adam az problem. Təəssüf ki, biz Sahil Babayevin o möhtəşəm zəkasınla belə deyək də hesablaşmağın tərəfdarı deyilik. Sahil müəllim belə möhtəşəm intellekt sahibidirsə, otursun o diabet şəkərli xəstələrin kəsdiyi pensiyalarını bərpa eləsin, şəhid anasının, şəhid atasının ləğv elədiyi pensiyalarını bərpa eləsin. Yəni, bilirsiniz, baxın, Sahil Babayevin özü bu dəqiqə cinayətlə məşğuldur. İnsanların belə deyək, pensiyalarını kəsir. Düzdür, nə deyir? Deyir ki, bu saxta alınıb, elə. Saxta alınıbsa, deməli, rüşvət verilib, elə. Rüşvət verilmə cinayətdir, elə. Rüşvət verən də, alan da cinayətkardır, elə. Neçə dənə məhkəmə qərarı var? Məhkəmə qərarı olmadan sən vətəndaşa necə cinayətkar deyə bilərsən? Düzdür ya, yox. Nazir bugün 180 min adama cinayətkar deyir. Məhkəmə qərarı olmadan. Konstitusiya pozur. O, təqsirsizlik prezumsiyası var da, bilirsiniz. Məhkəmə qərarı olmadan. Sən necə deyə bilərsən ki, vətəndaşlar saxta yolundan alıb. Saxta yolundan sən nazir olmuşsan. Necə cəmaat almayıb saxta yolundan. Saxta yolundan alıbsa, hanı məhkəmə qərarı? Sən necə mənə cinayətkar deyə bilərsən? Düzdür ya, yox. Rüşvət alma, vermə cinayət nəzərləsində təsbit olunur. Məhkəmə qərarı olmadan sən 180 min adama və 180 min adama o 50-lik dərəcəsini verən, nə bilim, minlərlə həkimə, komissiya üzvünə necə sən cinayətkar deyə bilərsən? O deyə,
Əliyev dedi ki, vertolyotda adamlar nə bilim, olmuyor filan. Gözü böhtan adından 6 ay verdi. Nazir durum 180 min adama deyil cinayetçi. Görün, heç biri böhtan maddəsindən buna cinayet işi açılır. Tuğrul Bey, onu çox gözəl qeyd elədiniz. Bizi sosial şəbəkələr və YouTube platforması üzərindən 2000-ə qədər insan izləyir. Xahiş edirik, yayımı maksimum dəyərli izləyicilərimiz bəyənin, paylaşın ki, daha çox insan bizi izləyə bilsin. İslahat bir görüntüsü var idi Tural Bey, bir müddətdə mənə gəlir ki, axır zamanlar heç bu Ədalət Vəliyev də bu axır görüşlərlə bağlı, dialoqla bağlı nəsə bir məlumat yaymır. İstənilən halda sanki bir islahatlar dayanıb və represiyalar başlayıb yenidən. Bu represiyaların bir göstəricisi də bildirilir ki, Əli Əliyevin Vətəndaş İnkişaf Partiyasının sədrinin həbsi oldu. Əslində bir çoxları da fikir bildirirlər ki, daha çox onun tənqidi fikirlərinə görə də o vertolyot məsələsi ilə bağlı bəhanədir. Siz mən istəyərdim bir partiya sədri olaraq, Azərbaycanda fəaliyyət göstərən bir partiya başqanı olaraq bu partiya sədrinin həbsinə və ümumiyyətlə repressiya mühitinin yenidən güclənməsinə, sanki islahatların bir dayandırılmasına, tormozlanmasına bir münasibət bildirəsiniz. Biz islahatlar dediyimiz məsələ çox önəmli məsələdir. İslahatlar, baxın, islahat dediyimiz indi bəzi ağzı göyçəklər buna lağ eləyir, diyaloq islahat. Amma unutmayın ki, biz Qarabağ müharibəsində məhz həmin islahat və islahatlar mərhələsi və yaxud da diyaloq mühitinə görə siyasi arena bir ağızdan çıxış elədi, bir hədəfə vurdu. Düzdür yox, indiyə qədər hansı məsələyə görə bütün partiyalar bir sənədin altına imza atmışdı. Elə bir məsələ yoxdur. Yəni 60-a yaxın partiya bir sənədin altına, hətta 91-ci il daxil, birinci Qarabağ müharibəsi daxil, orada birinci Qarabağ müharibəsi gedirdi, Bakıda mitinglər olur və yaxud da əksin olur. Düzü Gəncədə Bakıya, Bakıdan Gəncəyə məsəl üçün deyirəm. Yəni bu prosesin özünü aşağılamağın və yaxud da bunu xor baxmağı mən tərəfdarı deyiləm. Niyə? Çünki baxın, bir, bunun bu faydası oldu. İki, məsələn, bir çox partiyaların qeydiyyat problemi həll oldu. Bu da önəmlidir. Çünki siyasi partiyanın hüquqi baxımdan tam səlahiyyətli fəaliyyət göstərməsi çox önəmlidir. İzah edə bildim. Yəni, bu uğurdur. Və yaxud da bir çox partiyaların, içi biz daxil, Bakıda mərkəzi qərargahla dövlət rüsumunu ödəmə şərti ilə də bəzi də elə bilir ki, bizə qərargah hədiyə olun, elə deyil, rüsumunun pulunu verir aylıq. Yəni, düzdə dövlət rüsumu simvolik xarakterlidir. Necə ki, o götürürlər nazirliklər öz adlarına filan, nəysə. Yəni, onu ödəməklə qərargahların təmin olunması, baxın, bu mən düşünürəm ki, böyük addımdır, jestdir. Partiyaların ayağa qalxması üçün, partiyaların formalaşması üçün, təşkilatlanması üçün və yaxud da medianın dünənə qədər bütün qapalı, müxalifət üçün qapalı olan medianın ən azı 80%-nin müxalifətin üzünə açılması, indi kontrollu da olsa, filan da olsa izah edə bildim də, yəni efirlərə çıxa bilirik, danışa bilirik, söz deyə bilirik də bəlli bir, ən azı, məsələn, YouTube kanallarına, məsələn, bu kanalın rəhbəri Əziz bəy həbsdə deyildi, məsələn, indi görürsə həbsdə deyil, şükür. Olmamalı idi də zaten. Amma bax görsün, biz buradan danışırıq, eyni fəaliyyəti davam elətdirir. Yəni, bunlar var, bunları görməzdən gəlmək olmaz. Amma təbii ki, bütün bunlara kölgə salan addımlar da olur, məsəl üçün, Əli Əliyevin həbsi kimi. Məsələn, ola bilər, tutam, Əli Əliyev emosional. Mən mübahisələndirəm, baxın, heç mübahisələndirmirəm ki, onun əməlində cinayət tərkibi var idi, yox idi filan. Heç bunu müzakirələndirməyək, düzdür ya, yox. Tutaq ki, var, ehtimal eləyək ki, var. Qardaş, bu böhtan şəratmanın sanksiyasında xəbərdarlıq da var, cərmə də var, filan da var, şərti iş də var. Elə illa da bunu niyə Kürdaxanı yaparıb 16 kvadratlıq yerdə ağzını bağlamaq lazımdır ki, bütün dünya, Fransa, Amerika, Rusiya düzdür, gəlsinlər üstümüzə. Sabah baxarsınız, Freedom House-un, Human Watch Rights, hamısı bütün beynəlxalq insan haqları hesabata salacaq və o hesabatlar da Azərbaycan barədə rəy yaradacaq. O rəylə də biz gedəcəyik Ermənistan və Azərbaycan danışıqlar aparacaq ki, gəlin biz burada Qarabağ məsələsini həll edək. Gözünüz yenə yekunda gəlir, milli maraqlarımıza toxunur. Yəni bu məsələdə mən, yəni o tutaq ki, var. Qardaş, bunu cərmi elə, xəbərdarlıq elə, simvolik cərmi elə. Məsəl üçün, iki gündən bir Ərdoğan məhkəməyə verir Kılıçdaroğlunu. Hamısında ya 1 lira verir cərmə, ya deyir ki, məsələn, 100 min lira cərmi eləyəcəm, detdoma bağışlayacağım da, uşaq evlərinin filanlarına bağışlayacağım. Abi bizdə yox, həbs olmalıdır, içəri girin. Niyə, qardaş? Niyə gərginləşdirir vəziyyəti? Düzdür? Yəni, sərt danışır, pis danışır, düz danışmır, lap yaxşı, xalqın gözündə gözdən düşəcək də, hə, düzdür. Yəni, bu məsələlərdə mən düşünürəm ki, indi apellyasiya məhkəməsi olmalıdır, səhv eləmirəmsə,
bu yaxınlarda. Ümid var mı buraxılmasına? Valla mən ümid var deyəndə ki, mən istəyərdim ki və belə deyək də ümid eləmək istəyirəm ki, apellyasiya məhkəməsi bu qərarı dəyişə. Yəni ki, indi tam da geri addım atıb bəraət verəcək filan mən elə xəyallarda deyiləm. Mənim özüm məsələn 3-2 il 6 ay həbs cəzası almışam. Hələ də bəraət məraət yoxdur məsələn. Mən indi məsələn indi tərcümə halını yazanda cinayətkaram. Yəni az ağır cinayətdə cinayətkar məsuliyyəti cəlb olunur. Cinayətkar belə götürəndə. Yəni ki, amma ən azından bu şərti cəza ilə dəyişdirilməsi, xəbərdarlıq olunması və yaxud da ki, belə deyək, cərmələnməsi kimi əvəzlənə bilər ki, bu gərginliyi aradan qalxsın, prosesə xətər dəyməsin, proses zədələnməsin, insanların gözündə zədələnməsin, insanların etimadını itirməsin və biz dövlət quruculuğuna başlayaq. Yenə deyirəm, baxın Ruslan bəy, mən bunu deyirəm, bəzən bilmirəm, bizim insanlar da doğru anlayır mən demək istədiyim fikirlər və yaxud anlata bilirəmmi və yaxud da ki, iqtidarın özü bu mesajımıza nə qədər səmimi qəbul edir. Söhbət bu dəqiqə iqtidar davası deyil. Baxın, biz iqtidar davasından çox xalq, vətən, millət davası edirik. Nə mənada? Biz demirik, qardaş, sən bunu elə, biz belə deyək, bunu eləməsən, biz sən yıxma hakimiyyətə gələcək. Biz deyirik, sən elə də, qoy xalq qazansın da. Məsələn, o rəqabət eləyən dükkanlar necə rəqabət eləyəndə həmin məhəllə cəmaatı qazanır, ucuzlaşır hər şey. Yəni, belə olsun, yenə də siz qalın hakimiyyətdə, yenə də siz seçin deputatlar, yenə də Səyavuşa oturdun orada, nə bilim, Məlahət Həsənovana oturdun orada, nə bilim, Eldar Quliyevə oturdun. Kim istəyirsiniz oturdun da orada yenə də. Amma bu xalqa da baxın da. Xalqı da, dövləti də, dövlətçiliyi də inkişaf elətdirək də. Sabah küçələrə adam çıxsa, meydanlara adam çıxsa, Qazaxıstanda bir adam tapılmadı, bir siyasi figur tapılmadı ki, çıxsın o insanların qarşısına düzdü, onları yönləndirsin, lap müxalifətçi olaraq çıxsın desin ki, qardaşlar, bu daşı divarı niyə yandırırsınız? Bu küçəni niyə dağıdırsınız? Düzdü, dükkanları niyə talan edirsiniz? Və yaxud da desin ki, bu talançılar bizdən deyil. Düzdür, bəyanat versin, rəsmi mövqe qoysun. Niyə? Çünki ondan qabaq hakimiyyət bütün müxalif düşüncəli liderləri dümdüz düzləmişdi. Bizdə müxalifət yoxdur, bizdə müxalifətçiliyə ehtiyac da yoxdur. Hər şey güllü çiçəklik və o boyda xalq haradan çıxdı. Yəni, baxın, orada nə oldu? Qanun oğrular gəldi. İndi Qazaxıstan... Qazaxıstan bəxti gətirdi ki, o qanun oğrulardan biri türk meyilli idi, Türkiyə aşiq idi. Yəni, birdən rus meyilli olsaydı, birdən təxribatçı olsaydı. Yəni, bizdə baxın, bizim bir tərəfimiz Rusiyadır, bir tərəfimiz İrandır, bir tərəfimiz Ermənistandır və belə regionda fikirləşin bizdə nələr ola bilər. Düzdür ya, yox. Ayətullahlar hələ təzə-təzə susublar da, düzdür. Gündə bir fətva verirdilər. Yəni, bu məsələ ilə bağlı biraz həssas olmaq lazımdır. Əslində, partiyaların güclənməyi, narazi elektoratın, müxalifətin güclənməyi dövlətçiliyin marağındadır. İnformasiya təhlükəsizliyi, media təhlükəsizliyi dövlətçiliyin marağındadır. Ya Kanal 13-a baxacaqlar, buranın ünvanı nə gedir rəsmi? Abbas Mirzə Şərifzadədə oturacaq Ruslan bəy tənqid eləyəcək yeri məlum, izi məlum, məlum yasamalda, ha? Ya da oturacaq bir Avropada ağzına gələn deyəcək, təxribata çəkəcək, məsəl üçün deyirəm də, BBC-si olsun, BBC-si olsun, aynı azadlığı olsun, nə bilim, Amerikan səsi olsun, meydan TV-si, şeytan TV-si, nə olur olsun da, pulu kim verirsə o da informasiya. Bir şəhid sözü yazmayan media qurumuna biz öz media məkanımızı vermişik ki, sən qoy ictimai fikri formalaşdır. Düzdür ya, yox. Nə yazırlar? Yazırlar ki, bugün sərhəddə Azərbaycan ordusunun daha bir əskəri həlak oldu. Həlak sənin rəhbərin olsun. Şəhid oldu. Düzdür, qardaş. Amma şəhid sözünü bizim milli mənəvi dəyərlərə hörmət eləməyən, bizi biz kimi qəbul eləməyən bir informasiya, nə deyək, kanalına mı, mənbəsinə, biz necə öz ictimai fikrimizi həvalə edə bilərik, düzdür? Yəni, hansı sahəni istəyirsiniz? Yəni, burada artıq iqtidar müxalifət davası deyilir, keçib o məsələ, iqtidar müxalifətçilikdən keçib artıq. Dövlət davası gedir, dövlətçilik davası gedir, vətən millət davası gedir. Bu davada Tural bəy, daha bir gəlişmələr var, görünür ki, sanki bir kampaniya kimi başladı. Azərbaycan Respublikasının Milli Məclisinin millət vəkilləri birdən-birə keçmiş prezident aparatının rəhbəri Ramiz Mehdiyevin hərəkətlərini tənqid eləməyə başladılar. Belə ki, dünən Ramiz Mehdiyev Tarix Elmləri İnstitutunun rəhbərini tənqid eləyib. O, İnstitutun rəhbəri də etiraz olaraq Ramiz Mehdiyevi məişət səviyyəli adam adlandırıb. Vəzifəsindən istifa verib, İlmir Akademiyasındakı sistemdən də işdən çıxdığını bildirib. Ardınca Etibar Əliyev, Fəzail Ağamalı, bir çox deputatlar
Ramiz Mehdiyevi sərt tənqid ediblər, onun getməli olduğunu bildiriblər. Bax, bütün bu sadaladığınız necə deyirlər, sosial problemlərin, siyasi problemlərin, dövlət, millət, vətən deyirsiniz. Bax, bu davanın aparıldığı bir zamanda nə baş verir? Sanki yenidən bir iqtidar daxilində bir alovlanmalar yaşanır. Allah, Mehdiyevə qarşı istənilən radikal addım mən də istəyirəm. Çünki Azərbaycanın 30 illik dövlət olaraq 30 illik geri salan adamlardan biri və bəlkə də birincisi odur. Yəni, baxın, media sahəsi, partiyaların bu vəziyyətə düşməsi, iqtidar müxalifət münasibətlərinin, baxın, düşmənçilik səviyyəsinə indirilməsi, hamısı Mehdiyevin fəaliyyətindir. Mən xatırlayıram, mən 2000-ci ildə Müxalifət Müsavat Partiyasına gedəndə YAP Müsavat bir-birini qurultaylarına dəvət edirdilər. Sonradan düşmənçilik oldu. Bir-birinə salam şəkil, təsadüfən yapçı ilə mənim şəklim yanaşı çıxanda yapçını işdən çıxardırdılar. Yəni, bu düşmənçilik səviyyəsinə endirən Azərbaycanı, baxın, Azərbaycanı Rusiyaya mərcidə təslim edən insanlardan biri başda gələn elə Mehdiyevdir. Mehdiyev Azərbaycanızı danışa bilir. Ailəsində hansı dildə danışır o adam. Bilirsiniz, indi biz deyirik Rusiya, Rusiya. Bax, Rusiyanı biz bilirik ki, Rusiya bizim tarixi boyu düşmənimiz olub. Rusiya nə vaxt bizə dost olacaqsa, biz də ona dost olacaq. Amma Rusiya bizə dost deyil, olmayıb olmayacaq da. Mən necə mənə dost olmayan bir dövlətin dilinlə danışa bilərəm, onun dilinlə düşünə bilərəm və gəlib dövlətdə üç rəngli bayrağa belə deyək, xidmət edə bilərəm. Burada, baxın, Ruslan bəy, bu üç rəngli bayraqda Rusiyaya aid bir şey var. Rus dilinə aid, Rusiya mədəniyyatına aid, Rusiya aid, Nikolaya aid, Çara aid bir şey var. Bəs nə deyə biz Rusların əsarətindəyik? Dil ola 800 məktəb biz hansı bayrağın, hansı rənginə, hansı rənginə biz bayrağın hansı rənginə istinad edib 800 Rus məktəbi açırıq. Və Rus məktəbinin kitablarında da yazırıq ki, 20-ci ildə, 20 yanvarda 1990-cı ildə, 20 yanvarda Rus qoşunları Azərbaycanda xalq cəbhəsi hərəkatının silahlılarından atışanda arada insanlar öldü. Yəni bu kitablarda bizim burada terrorçu olduğumuz. Kim yazdırır? Bəli, kim yazdırır? Kim onu neçə mərhələdən keçir? Baxın, bizim azadlıq hərəkatımızı terrorla bağlayır. Yəni bunların hamısının başında duranlardan biri deyilə Boskardan bu Ramiz Mehdiyevdir. Ramiz Mehdiyev aşırılması məcbur olan bütdür. Beşinci kolonun bütüdür. O simvoludur. Nə qədər ki o sağdır, nə qədər ki o həbsdə deyil, nə qədər ki o nəzarətdə deyil, 5-ci kolon ölməyəcək. O deyirək, ilan ulduz görmədikcə ölməz. Nə qədər ki Ramiz Mehdiyevin kabinetinin üstündə prezident sözü yazılıb. Bax, 5-ci kolon ayaq üstə qalacaq. Rus dilində hörümçək, orfoqrafiyadan hörümçək sözünü çıxardıb, spider, dilimizlə, üzr istəyirəm bu ifadəmə görə, dilimizlə məzələnəcəklər. İzah edə bildim nə demək istəyirəm. Yəni, Mehdiyev hələ də ordu olması elmimizə həqarətdir. Yusuf Məmmədəliyevə həqarətdir. Bizim o tarixçilərimizə həqarətdir. Bizim o alimlərimizə həqarətdir. Lütfüzadələrimizə həqarətdir. Yəni, Mehdiyev hara, elm hara. Qardaş, özdə baxın, hansı institutun rəhbərindən atışıb birinci? Tarix elmlər, tarix, Azərbaycan tarixi. Qəbul etmirlər istifasında. Bu ildə təcili müsavirə keçirilir. Nədənsə, ya bəlkə ölkə rəhbərliyi nəhayət işə qarışıb. Yox, baxın, niyə qardaş? Azərbaycan tarixi yazır axı. Bu Rus tarixi yazmalıdır axı. Buradan Azərbaycan tarixində də müəyyən o kitablarda bəzən zaman-zaman o ziddiyyətli məqamlar üzə çıxmaqdadır. Sizcə onunla bağlayırsınız, yoxsa nə ilə? Siz yenə deyirəm, biz necə Türkiyə FETÖ-dən təmizləndi, biz də 5-ci kolondan təmizlənməliyik. Ordumuzda da, iqtisadiyyatımızda da, siyasətimizdə də, parlamentimizdə də, nazirlər kabinetimizdə də, Rusca danışmaq küçələrdə, nə qədər ki Azərbaycan küçələrində Rusca danışmaq fəxarət sayılacaq, o qədər biz müstəqil olmayacağıq. Nə qədər baxın, Azərbaycanın küçələrində, dükanlarında, bazarlarında o sözün Azərbaycanca qarşılığını bilmədiyi üçün vətəndaşlarımız utanmayacaqsa, o qədər biz müstəqil olmayacaq. Biz nə qədər soyducuya xaladenik deyəcəyiksə, bax, o vaxta qədər biz müstəqil olmayacaq. İzah eləmək, yəni primitiv anlamda deyirəm. İndi görün, bizi idarə eləyənlər, əgər o məsələdə, yəni Mehdiyevlər, Nəcməddin Sadıqovlar, Əbülfəz Qarayevlər, hanı bunlar, niyə həbs olunur, Elmar Məmmədiyarovlar. Elmar Məmmədiyarov Azərbaycanca danışa bilirdi. Necə məni təmsil eləyə bilirdi? Cahangir Əsgərov Azərbaycanca danışa bilmir, amma yaxşı bilet satır, baxın qiymətə. 199 euroya, buradan Ankara'ya. Ankara'ya. Amma şey neçəyədir? Ankara'dan İravana neçə oldu? 30 euro. 60 manat.
Düzdü? 30 euro. İndi tesin görüm Cahangir Əsgərov. Niyə? Əlaqə qurular axı. Xatır Sovet hökuməti Azərbaycanda qurulanda Türkiyənin bizim əlaqələrimizi kəsmək üçün birinci sərhədləri bağladı. Sonra da dilimizi dəyişdi. Əlifbamızı dəyişdi. Yəni əlifbay orada da ərəbcə idi. Bizdə də farsça ərəbcə idi. Yazı xətlər bizi keçirdilər latın qrafikasına. Sonra Türkiyə latın qrafikasına keçən gün bizi keçirdilər kirlə. Eyni şeyləri eləyirlər. Baxın bizə Türk filmlərini verəndə hələ də tərcümə ilə verirlər. Osmanlı Türkçəsindən, elə bir Qazaq ləhcəsindən, Bakı ləhcəsindən tərcümə ilə Əli Həsənovun icadını. Əli Həsənov da hələ azadlıqdadır. Vüqar Səfərəliyevdir, Vüqar Səfərov. Vüqar Səfərəliyev də hər məhkəməsində Əli Həsənovun adını çəkdi. Düzdür? Elə o Azər Nəşriyyatı müdür dedi, qardaş mən kim idim Əli Həsənov deyirdi, verirdim. Dövlət Əli Həsənov idi. Əli Həsənov hələ də azadlıqdadır. Əli Həsənov haqqında hələ də cinayət işi açılmayıb. Bir müəllimi tuturlar. Ey nədir müəllim nə edib? 3 manat uşaq bu. Ya bağçada bağça müdürünü tutmuşuq. Korrupsiya əməliyyat. Nə olub? 3 kilo kartof aparıb bağça müdürü evə. Əli Həsənov dövlətin yarısını aparıb. Ey talib ey. Yəni bunlar nə qədər həbsdə deyil. Zakir Qaralovlar nə qədər həbsdə deyilsə biz belə olacağıq. Azərbaycan Respublikasının prokurorluğu deyir ki, adam öz-özünü yumruqlayır. Yəni sonra da durur deyir ki, qanunların ən alisi, arkadaş ayı bu, adama deyərlər o, bilsən bu, görmüşsün orta məktəbdə şagird durur, danışır, müəllim deyir, qiymətlərindən utanır. Düzdür, xatırız, ya da valideyn deyir, get gündəliyibə bax. Verdiyin bəyanata bax, Kamran Əliyev. Özü-özünü yumruqlayıb, qardaş, özü-özünü yumruqlayıb. Mənim başıma gəlib, mən bilirəm o nə deməkdir. Mən dəfələrlə prokurorluğa, o əvvəllərdə həbs saxlanılan zaman təzyiqlərə məruz qalmaqla bağlı müraciət eləmişəm. Cavab bilirsiniz nə olub? Cinayət işi açılmazdı, rədd olunub ona görə ki, Tural Abbaslı, o vaxt Abbasov həbs olunarkən özünü avtobusun qapılarına çırpıb. Özünə xəsarət yetirib. Qardaş, mən dəliyəm, gicəm, nəyə mən özüm avtobusun qapısına çırpım? Elə niyə elə hər dəfə mən çırpıram özüm avtobusun qapısına, bir dəfə siz çırpmırsınız? Yəni, bu adam hələ bir geyinir də, paqon da taxır başına, bəyanat da verir. Hə, nə bəyanat? Bəyanatından utanır. Düzdür ya, o verdiyin o kağızdan da, o Azərbaycan Respublikasının gerbi olacağı yuxarısında. Bayrağı vurulur gerbi. Gerbi vurulur. Dövlət. İnşallah dövlətçiliklə, insanlarla, insanların heysiyyatıyla məzələnmək deyə bu. Yəni başqa bir üslub yoxdur. Bu mən əminəm ki, sizi ora qoysaydı Ruslan bəy, bununla bir Tofiq Yağubun məsələsini cəmiyyətdə də, mediada da yola verəcək bir bəyanat hazırlayın. Siz ondan yaxşı hazırlayarsınız. Baxmayaraq ki, hüquqçu deyilsiniz. Düzdür? Yazarsınız ki, məsəl üçün deyə. Ən azı yazmaq olardı ki, Tofiq Yağubu saxlanılarkən hüquq mühafizə orqanlarının əməkdaşlarına kobud ifadələr işlədib. Məsəl üçün, onlar da vəzifə səlahiyyətlərini aşaraq, dözməyiblər, emosional davranıblar, vəzifə səlahiyyətlərini aşaraq ona təzyiq eləyiblər və yaxud da döyüblər. Və buna görə də onlara işdən azad olunub, barələrində cinayət işi açıb, inzibati xətalar filan 5 məkan və s. getdi. Biz də bilərdik də, düzdür, onu da biləcəkdik ki, yalandı. O hamı bilir. Amma bir kılıfına uydurmaq var da, Türklərin bir sözü var, kılıfına uydur da, bir uydur da, bir uyğunlaşdır da. Hədə yəni bu bilik səsində nə deməkdir? Deyir, uşaqlarım yaz ki, yıxılıb ölürlərdir, bəlkə yazma əzirlərdir. Yox, yaz ölürlər. O bizim filmdə uşağımıza deyir, uşaqlar yıxılıb. Bu o deməkdir. Yaz, kimdir? Xalqa şey boş ver, yaz ki, öz-özünü yumruqlayır. Hətta utanmasalar yazarlar ki, ailə üzvləri gəlib döyüb onu. Yəni, bilirsiniz, bu məsələlər dövlət deyil axı, dövlətçilik deyil axı. Biz necə buna sakit qalasan, necə heç nə deməyəsən, necə deyəsən, hə, oldu, keçdi, görmədim. Sabah səndə var axı. Mən bugün Əli Əliyev barədə heç nə deməyəcəm, sabah da eyni maddəni mən tutacaqlar. Mən bugün Tofiq Yağubunun döyülməsində heç nə deməyəcəm, sabah mənim gözümü başımı yox, başımı kəsəcəklər, futbol oynayacaq, deyəcəklər ki, öz-öz başını kəsdi. Düzdür ya, yəni deməlisən axı bunları, etiraz eləməlisən axı. Çünki biz bunları deməsək, etiraz eləməsək, bu bilirsiniz, o purun yığılır, bu gərginlik boşalmasa bu atanda heç kimə xeyir eləməyəcək. Baxın, biz həmişə deyirik, unudulacaq, əş insanlar öyrəşəcək, çörəyi də 60 qəpiyə alacaqlar, yağı da bahalacaqlar, benzin də bahalacaqlar, unudulacaq, unudulmur. Damcı bir damcı, iki damcı, üç damcı, beş damcı, 601-ci damcı o məşhur nağıl var idi. Bilmirəm, siz orta məktəbdə oxumuşdunuz ya, yox. Turpu çıxartmaq üçün baba turpdan, baba nənədən, baba şey, oğundan, it pişikdən, toplam pişikdən, pişik. Axırıncı kimdir? Siçan. Yəni son damla siçandır. Yəni o son damlanın hansı olacağını bilmək olmaz. Heç kim bilməsin ki, o siçandan qabaq heç nə yoxdur, siçan nə edəcək? Siçan heç nə eləmir. Qığılcım, Rusya iskra deyirlər də, qığılcım.
bir qığılcım yetəcək ki, barı çəllə. Və bu kimə sərf edir? Mənə sərf eləmir. Sizə də mən əminəm sərf eləmir. Dövlətə də sərf eləmir. O vətəndaşın özünə də sərf eləmir. Xaotik bir vəziyyət yaransın. Düzdü biz 30 il dövlət qurmamışıq ki, yəni xalq olaraq, millət olaraq ki, anarxiya yaransın. Axırda biz də zəng eləyə Putinə ki, sən can oradan bir 5-6 dənə əskər göndər, biz burada özümüz özümüzü idarə eləyə bilmirik. Burada gəlsinlər, bizi tənzimləsinlər. Yəni bu məsələlərə görə yenə deyirəm. Bax biz başa düşürük. Qarabağda tikintilər gedir, Qarabağ tikilməlidir, yenidən qurulmalıdır. Ora küllü miqdarda pul lazımdır filan filan filan. Amma bu pullar gəlib Ruslanın, Turalın, Əzizin, Cavidin cibindən çıxmalı deyil axı. Yoxdur, qardaş, yoxdur. Nə ilə verim? Yoxdur məndə. Tapırsan, tap, tapmırsan da yavaş-yavaş tik. Nə edəyəm? Oğurladıqların gətəsindən də gəlir. Ya oğurladıqlar odur. Elə Cahangir nədir bu Beynəlxalq Bankın? Yox, Beynəlxalq Bank. Cahangir Hacıyevin elə işində neçə milyard dollardan söhbət gedirdi? Neçə milyard dollardan danışılırdı? Bizim bu Nehrəmli nədir o Nehrəmli tikinti mağnatı? Hacı İbrahim Nehrəmli Xəzərdə neçə milyard Azərbaycan pulunu betona verdi, suya töktü? Bizim qayında çox çölləri oraların hamısını hasarlayıblar. Yəni bak, görürsünüz sözümün canı odur ki, bu milyardların qədrini bilən isə elə onları eləməyək, çatacaq pul. O da 50 dollardan hesablamışıq büdcədə neftin barayını, 90 dollara satırıq. O gələndən tik, gələcək nəsələ saxlama qardaş. O deyir, ehtiyat var. Hansı günümüzə ehtiyat, qırılıram ya acımla. Mən öləndən sonra mənim nəvəm ardan çıxacaq. Düzdür qardaş. Mən yaşamalıyam ki, ardı gəlsin, gələcək nəsil olsun. Gələcək nəsil yoxdur qardaş. Hər ailədə bir iki uşaq var. Düzdür, bir uşaq geri getməkdir, iki uşaq yerində saymaq deməkdir də düzdür. Bəs biz geri gedəcəyə, nə gələcək nəsil? Biz indinin hayına qalmalıyıq. Biz indini bir tər növbət mərhələyə çıxartmalıyıq. Gələcək nəsil? Hani gələcək nəsil? Hansı gələcək nəsil? Yoxdur gələcək nəsil. İndiki insanları, indiki aqsaqqalları, qarasaqqalları, cavanları, indikiləri yaşatmaq uğrunda mübarizə aparmaq lazımdır. Yəni, o baxımdan mən yenə deyirəm, məqsəd vətən, millət, xalq, dövlət olacaqsa, iqtidar, müxalifət nəsə eləyə biləcək? Yox, məqsəd pul qazanmaq. Baxın, necə ola bilər ki, pandemiya dönəmində insanlar aclıq, səfalət çəksin, amma aliqaxlar varlansın, iki qat varlansın, üç qat varlansın. Necə ola bilər? Bax, necə ola bilər? Maskadan, xatırlısı maskadan qazandılar, nə bilim, cərmələrdən qazandılar, düzdür, arayışdan qazandılar, nədən qazandılar, indi də toy oyunları çıxıb pandemiya portala vurmalısın. Portal sözünün, bax, portala 5 gün qabaqdan mən gedib portala toy eləməyimi vurmağın virusa nə adiyyatı var? Virus şeylə gəl, əlində vərəqlə ki, mən həmcə, bu biabırçılıqdır, başa düşdük, sayı limiti qoydun. Nazirə kabineti masonları fikirləşdilər ki, sən demə burada 150 nəfərdən, 151-ci adam olanda burada şey olur. Orada 100 manat o qapının ağzında oturan o bir salahiyyətli şəxs oldu. Belə edirsiniz, nə qədər istəyirsiniz, adam indi əlbəttə sizin soyunuzda yaxınlarda oldu, bir daha təbrik edirik. Sizin üçün istisna haldır o. Allah razı olsun. Siz təqib edirsiniz, hə. Su istifadə hallarına yol verirlər. Yox, bu əcəb eləyirlə su istifadə hallarına yol verirlər. O alana da halal olsun, verənə də halal olsun. Düz eləyir, qaz toy eləyir bu. Şey eləmir ki bu, belə deyim, uşağına sünnət toy eləmir ki bu 150 nəfərlə yola biz. Mən dostlarımın 80%-i küsüb məndən, gəlsin hökumət barışdırsın onu məndən. Bu da əziz küsüb məndən ki, mən niyə toy eləyəm? Mən insanları izah eləmirəm ki, qardaş, qovma əqrabamı çağıram madə. Bax, insanlar inciyirlər, biz həssas millət, biz şərq xalqıyıq, biz bir-birimizə, biz burada söhbət yeməkdən, içməkdən, toydan getmirik, saymaqdan, sayılmaqdan gedir söhbət. İzah eləyə bildim. Mən, baxın, məcburam inşallah bu yaxınlarda bir dənə yığıncaq eləyim və bütün o dostdan, tanışdan üzrxalıq eləyim ki, məni oyuna saldılar. Valla ciddi deyirəm. Bu, yenə deyirəm. Əlavə xərcdən cəmim, qardaş, biz xərci hesablayan xalq deyilik. Biz mənliyə, kimliyə, namusa, qeyrətə, hörmətə, sayğıya, Kərbəlayda deyilik. Bəs namus, bəs qeyrət. Biz o xalqıya, qardaş, biz pul 5 manat, 3 manat, onlar da olmaz da. Heç görmüşsünüz, desinlər ki, kasıbsa kişidir. Elə demirlər bizdə. Deyirlər, kasıbdır, amma kişidir. Düzdür ya, yox. Biz kişiliklə dəyər vermişik. Amma deyir, pulu var, amma na kişidir. Deyilib də, düzdür ya, yox. Yəni, bu məsələ pulla ölçülmür. Sən portal, 5 gün qabaqdan portala, o nə deməkdir, qardaş? Mənim xəstəm var, mən 3 günə toy eləmək istəyəm. 5 gün qabaqdan necə portala vura bilərəm? Bu nə hoqqadı çıxartmışsınız, portala vur, nə ilə? Bəlkə yatanda da 3 gün qabaqdan sənə xəbər verim ki, 3 gün sonra mən yatacaq. Bu nə adə, bu nə total nəzarətdir? Buranı niyə kareyə çevirmək istəyirsiniz? Nədir bu? Yəni bu, bilirsiniz, hər şeyin bir, bilirsiniz, baxın,
fövqəladə vəziyyətlər, fövqəladə addımlar tələb edir. Bunu hamımız başa düşürük. Düzdür ya yox. Amma fövqəladə addımlarda insanların xeyrinə və insanların rahatına xidmət eləməlidir. Düzdür, çıxış yolu olmalıdır. Fikir verirsiniz, məsəl üçün, o tıxac olanda, yollarda tıxac olanda, yol polisi göz yumur ki, maşınlar sağdan, soldan, nə bilim, o qoşa xətti tapdalasın, filan eləsin ki, bu tıxac aradan qalxsın. Düzdür, daha böyük problem yaranmasın deyə də, o bəzi istisnalara yol verirlər. Niyə? Çünki problem aradan qalxmır. İndi problem var və qanunlar verirlər, qərarlar verərkən, operativ qərargah qərar verərkən insanların həssasiyyətini nəzərə almalıdır. 150 nəfərlə eləsin də. 150 nəfərlə nətər eləsin də kişi. 5 gün qabaqda, mən 5 gün qabaq getmişəm. Baxın, mən həmin gün 2 gün sonra toy sala bilmədim. Hara getdim dedilər 5 gün qabaqda. 3 gün sonra da mən getməliyim Azərbaycandan. Yəni çatdırmırdım 5 gün sonra toy salmağı ki, o dəvət elədim. Baxın, mən 150 insanı dəvət eləmişdim toya. İkinci toyada. Hamısına zəng edib üzrxahlıq elə. Buradan bir daha üzrxahlıq eləyirəm. Yəni, bilirsiniz, bir-bir ayıbdır bu insanların hissiyatını. Baxın, insan nə deyir? Ay, deyir, oğul qız toy görmədi, getdi. Və yaxud da ki, atasına bir düzəməli ehsan verənmədi, anasına ehsan verənmədi. Bu bizdə deyimlərdir. Deyimlər halına gəlir və bizim insanlar buna görə yaşayır. Hədə, yəni, bu bizik. Bizi biz eləyən, deyir, nə oğul, deyir, dədəsinə düzəməli yas verənmədi. Düz deyirlər, demirlər. Deyirlər. Və yaxud da deyirlər ki, o nə deyir, toyuna bax, məni saymadı, çağırmadı, sən də get. Yəni, bu münasibətləri nəzərə almaq lazımdır axı. Biz sizin o Rus mədəniyyətinizdən böyüməmişik. Biz Rusiya mədəniyyəti deyilik. Düzdür ya, yox. Ə, 2 qram araq get, vura elə deyil. O Rus mədəniyyəti özü bilər. Mən indi məndən kisən dostumun, tanışımın, nə bilim, partiyadaşımın cavabını necə verəcəm? Nədə orada hansı operativ qərargah oturub ki, portala vur, nə 151 olmasın, 152 olmasın. Amma futbola 30 min adam gedə bilir. Düzdür ya, yox. Amma marketlərə bel-belə 5 min adam ola bilir. Restoranda toy olmasın, restoranda. Gedək, istənilən Bakının bugün, bax, bir nə qədər ayında istənilən restorana gedək. Oran güək mən o binəqədə idi mənim elədiyim toy. Gələk görək hansı restoranda 5 min adam yoxdur. Yəni toy deyil, restoran oturublar ya, bu qanunda olar. Virus onda gəlir, qapını döyür. Bağışlayın, burada adamlar çoxdur. Bu nədir, toydur? Deyil, yox, toydur, deyil, onda biz bura girməyək. Deyəndə toydur, viruslar deyil, gəlinə, gəlin, buradakıları yoluxduraq. Belə şey olmur axı. Qardaş, yəni bildik də, yəni, hə, Allah razı olsun, elədiniz 150, indi artırmağın vaxtıdır axı. Qaydaları yumuşatmağın vaxtıdır. İnsanlar niyə... Belə deyək, o, bir söz var, dialektdə tıncıxmaq deyirlər. İnsanlar niyə can tıncıxdırırsınız, canı yığdırırsınız, qardaşlar? Düzdür, bəy, valla mən gərginliyi görəm, rayon yerlərində gedirlər, rüşvət verirlər ki, atasına ehsan versin, anasına ehsan versin. A, bu ölü diri, bu da toy döyü ki, deyəsən ki, 2 gün sonra təzdən toy eləyəcəm. A, bu dərəsini apab bastırdı, üstünü torpaqladı, bitdi. A, qoy buna ehsan versin, bunu urvatda aparsın, dəfin eləsin. A, pandemiya qalıb, virus qalıb. Virus bilirsiniz nədir? Qaz pulunun artmağı, işıq pulunun artmağı. İnsanların ürəyinə yeriyən virus odur. Hep pandemiya deyil. Nə bilim, omirkondur, omirkondur. Bizdə Azərqazdır virus, Azərişıqdır virus, Azərsudur virus, unun qiymətinin qalxmağıdır virus. Bizim üçün virus omirkon, nə bilim, korona, morona deyil. Bizdə aclıqdan ölən insanların, xəstəlikdən ölən insanların, o axmaq dərmanlardan, o saxta dərmanlardan ölən insanların, o siqaret adına cəmaata satılan otlardan ölən insanların sayı bu koronavirustan ölənlərdən qat-qat çoxdur. İntihardan ölənlərin sayı bunlardan qat-qat çoxdur. Stresdən ölənlərin sayı qat-qat çoxdur. Ürək tutmasından ölənlərin sayı qat-qat çoxdur. Hansı ki, bunların hamısı da, baxın, belə ağır şərtlərdə yaşamağın nəticəsidir. Yəni, ona görə biraz relaks olun, qardaş. Aman verin, insanlar yaşasın. Lazım da üstün dəstəyiniz, köməyiniz. Qoyun insanlar özləri bildiyi kimi yaşasın. Heç olmasa mani olma. Deyir, dəstəyimi istəmirəm, köstək olma heç olmasa. Düzdür ya, yox. Təşəkkür edirik, Tural bəy. Dəyərli izləyicilərimiz, bizim yayımızı bəyənməyə, paylaşmağı unutmayın. Mən istəyərəm ki, bu son olaraq, qısa olaraq da bu məsələyə toxunasınız. Dövlət başçısı bir müddət əvvəl müsahibəsində bildirmişdi ki, o Laçın koridoruna Azərbaycan nəzarət eləyir. Bəli. Yəni orada sülh məramlıların da fəaliyyəti tənqid olunmuşdu. Bundan sonra Ukrayna ilə səfər, rəsmi səfər başlatdı və bir çox belə Rusiya-Ukrayna gərginliyinin fonunda belə yaxşı bir necə deyərlər sənədlər imzalandılar və gözləntilər də var idi ki, Rusiya təzyiq eləyəcək. Nəhayət dünən Zaxarova çox belə necə deyirlər, sərt və heç uyğun olmayan tonda açıqlamalar verdi.
Ora biz nəzarət edirik 9 noyabr, 10 noyabr bəyannaməsini xatırlatdı. Belə deyir, yalanladı da, dövlət başçısının açıqlamalarını yalanladı. Yəni bu gərginliyin fonunda bilirsiniz də bəzi gözləntilər var ki, artıq Ukraynanın Rusiyada müharibəsi baş verəcək. Siz nə gözləyirsiniz? Azərbaycana münasibətdə Azərbaycan hansı mövqeyini tutmalıdır və yaxud da Rusiya nə hansı addımlar atacaq təzyiq vasitəsi kimi? Belə bu taxılın qiymətinin qalxmasını bir növ təzyiq vasitəsi. Başa düşdüm. Yəni Rüstəm bəy, bilirsiniz necə? Biz indi baxın bayaqdan daxili məsələlərdən danışırıq. Biz mən daxili məsələlərdə ən radikal mövqeydə durmağın tərəfdarıyam. Amma xarici siyasətdə mənim üçün fərqi yoxdur. Mənim prezidentin adı, soyadı İlham Əliyev də ola bilər, Rüstəm bəy də ola bilər, digər bəy də ola bilər. Burada o prezident mənim bayrağımı təmsil edir. Zaxarova onu deyəndə prezidentə demir, Azərbaycan xalqına deyir. Zaxarova kimdir? Nəticidir? Sən kimsən mənim torpağıma nəzarət edir? Mən səni 90-cı ildə buradan o iti qovan kimi qovmuşam Rus ordusunu. Düzdür, xalq olaraq qovmuşuq. Hansı ki ondan cəmi bir il qabaq bizi 20 yanvarda qırmışdın. Gözümüzü qorxutmaq üçün. Amma iti qovan kimi tankı topu verdiyi qoltuğumuza göndərdik. 35 mindən artıq Rus ordusunu. İndi də bu kimini də iti qovan kimi qovarıq. Adı kimindir, özü olmadı. Yəni, qovarıq da o tərəfə də keçərik. Və son damla qanımıza qədər də vuruşarıq da Rusiyanı bura soxmarıq lazım gəlsə. Nərmanovlarımız olmasa, içi də Ayna Sultanovalarımız olmasa, Əli Heydər Qarayevlərimiz, bu Əbülfəz Qarayevin babası olmasa, düzdür ya yox, Musabəyevlərimiz olmasa, düzdür içimizdə. Biz görürsünüz, ona görə deyirəm ki, bizim xarici siyasətimizin güclü olması üçün daxildə güclü olmalı, bir olmalı, birlik olmalı. Qarabağ müharibəsinin 44 günündə bir müxalifət partiyası, bir narazı kütlə meydana çıxdı, yox. Amma onu axtaranlar yox idi. Milli azlıqlardan tutunda, etniklər hamını ayaqlandırmağa, qaldırmağa çalışanlar yox idi, var idi. Niyə olmadı? Çünki xalq birləşdi, daxildə monolit oldu və barmaq eləməyə yeri olmadı. İndi Zaxarova, bilirsiniz, xarici siyasətdə düzdür. Biz Ukrayna ilə də yaxınlıq eləməliyik, Türkiyə ilə də yaxınlıq eləməliyik. Biz, baxın, Churchill'in mən xoşum gəlmiş stat gətirməkdən, bilirsiniz, biz xarici siyasətdə Türkiyəni və bizlə mənəvi bağları olan dövlətlər xaric daimi dostlarımız yox, daimi maraqlarımız olmalıdır. Yəni Rusiya istəmirsə biz Ukrayna ilə yaxınlaşaq, gəlsin Qarabağ məsələsində bizim məsələ ilə belə deyək, bizim mövqeydən çıxış eləsin. Fransa istəyirsə ki biz onunla yaxınlıq elə Qarabağ məsələsində bizim mövqeydən çıxış eləsin. O baxımdan mən İlham Əliyevin Ukrayna səfərini müsbət hakim qiymətləndirirəm. Təbii ki mən Azərbaycan-Türkiyə münasibətlərinin son dönəmlərdə inkişafının dəstəkləyirəm. Bundan daha da irəli getməlidir. Ümumiyyətlə Turan birliyinin, Türk birliyinin, Türk dövlətləri təşkilatının güclənməsini, onun hərbi bir qolunun yaranmasını tərəfdarıyam. Türk dövlətləri arasında gömrük, digər sahələrdə yeni müqavilələrin imzalanmasını tərəfdarıyam. Hansı ki bu istiqamətdə əminəm ki işlər gedir. Yəni bu sahədə biz dövlətin yanındayıq. Heç kim gözləməsin ki orada hansısa Zaxarov olsun və ya Peskov olsun və yaxud da ki Blinken olsun, kim olur olsun, oradan bir bəyanat verəcək. Bu yaxınlarda Fransa Xarici İşlər Naziri demişdi ki, İlham Əliyev bizlə belə danışanmaz. Danışar da o tərəfə də keçər. Nə İlham Əliyev bizlə danışar, o tərəfə keçər. Sənin prezidentliyə namizədliyin nə etazıb mənim torpağımda? Sən kimsən, niyə o dələ düzü gətirib bizim torpağa salırsan? Sən niyə cəzalandırmırsan onu? Hə? Yəni, get öz, belə deyək də, sülh siyasətçiləri və yer dur, sonra gəl bizim dövlətin nümayəndəsinin, prezidentinin, ya xarici işlər nazirinin bəyanatına söz denə. Yəni, bu məsələdə heç kim gözləməsin ki, Azərbaycan daxilindən biz istifadə eləyəcəyik və Azərbaycan iqtidarına təsir edəcəyik. Yox, biz özümüz öz işimizi daxildə həll edirik, eləyəcəyik də. Geri gələcək meydanlarda, amma biz özümüzdən istifadə elətdirməyəcəyik, elətdirməməliyik də. Biz kiminsə marionet olmalı deyilik. Biz siyasətçilər, müxalifət, iqtidar bir nəslənin, bir kəsimin marioneti ola bilər, o da xalqın. Vəssalam, yoxsa Fransaymış, Rusiyaymış, Amerikaymış. Böyük dövlət oldu da. Amerikadan böyük dövlət var dünyada. Əfqanistandan zəif dövlət var dünyada. Bəs nə oldu Amerika Əfqan xalqına məğlub oldu? Niyə çıxdı, niyə təslim oldu? Niyə terrorçu dediyi adamları Ağ Evdə qəbul edir? Niyə terrorçu dediyi adamlarla müqavilələr imzalayır? Düzdür ya, yox. Demək ki, bilirsiniz, o Hollywood deyil, reallıq Hollywood filmləri deyil. Rambolar Mübariz İbrahimovlardır. Əfqanının qabağından əlində bir Kalaşnikov olan, 45 dollarlıq Kalaşnikov olan Əfqanistan əskərinin qabağından tülkü kimi qaçan 30 minlik, bilirsiniz də, bir Amerikan əskərinin
ümumi ekip provokası 30 bin dolar değerinden. Əynində 30 bin dolarlıq olan bir Amerikan əskəri 45 dolar əynində olan o paçası çılpaq Əfqanın qabağından qaçdı. Və bütün tərəfdaşlarını attı qaçdı. Bütün 20 ildə Əfqanistanda regionu da satdılar. Əfqanistanda onlarla əməkdaşlıq eləyənləri də satdılar. Siyahları da verdilər. Hamısını satdılar, getdilər. O baxımdan biz düşünməliyik ki, biz nə edirik, kimlə edirik, hara qədər edirik. Ona görə də mən düşünürəm ki, yenə deyirəm, xarici siyasətdir. Xarici siyasətdə yanlışlarımız var, filan var. Bunu biz daxildə müzakirə edirik. Amma Zaxarova deyib, belə pis çıxmasın. Zaxarova geçsin, işinlə məşğul olsun. Aydın, təşəkkür edirik. Buyurun. Sağ olun, Turaz Bəy, bir daha. Mən təşəkkür edirəm, dəvət üçün minnətdarım. Sağ olun. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramının növbəti efir vaxtının sonuna gəldik. Növbəti efir vaxtlarımızda inşallah yenidən sizin qarşınızda xalqımızı narahat edən millətimizin problemləri haqqında müzakirələrin təşkili ilə qarşınızda olmağa çalışacağıq. Sağ olun, salamat qalın, bizimlə qalın, görüşərik.